olur. Sağ olsun Azərbaycan ərazi bütövlüyünü tamamlayacaq. Zəngəzur dəhlizi açılacaq. Yaşasın Azərbaycan ordusu, yaşasın Azərbaycan xalqı. Dəyərlil izləyicilər, bu tərz videolara erməni dığaları dayanmadan spam atır. Videonu bəyənin ki, maksimum şəkildə sayımızı bilək. Azərbaycan üçün pis variant 2025-ci ildə Rusiya sülh məramları sensasiyon şər Avropa İttifaqı iki ayağını bir başmağa dirəyib ki, Laçın dəhlizi açılmalıdır. Hə, orasına da deyirlər ki, Ağdamxancəndi və digər yollar da istifadə oluna bilər. Ancaq əsas Laçın dəhlizidir. Bu dehliz mütləq və mütləq açılmalıdır. Eyni şeyi Fransa da deyir. Ermənistan da, Abşda, Rusiyada belə bir fonda az qala bütün dünyanın dəstəyini alan Qarabağ ermənləri digər yollarının açılmasına heç bir maraq göstərmirlər. Əksinə, var gücləri ilə buna müqavimət göstərirlər. Bu da təbiidir. Erməniyanlar ermənləri ruhlandırıb Azərbaycan'a qarşı müqaviməti təhrik edirlər. Separatizmə dəstək verirlər. Bunun başqa adı ola bilməz. Laçın dəhlizinin açılması Azərbaycan üçün nə deməkdir? Azərbaycan dövlətinin bir ovud separatçı qarşısında biabürçü şəkildə məğlubiyyəti deməkdir. Azərbaycanın Ermənistan'a, dünya Ermənilərinə və onların havadarlarına uduzması deməkdir. Azərbaycanın Qarabağda Ermənistan'a məxsus 10 minlik hərbi birləşmənin qalmasına, onların daha yüksək səviyyədə silahlanmasına daha yaxşı təhsiz olmasına boyun əyməsi deməkdir. Azərbaycanın separatçı rejimlə beynəlxalq formatda danışıqlar aparmağa məcbur olması deməkdir. Bu həm də danışıqların 10 illər ərzində uzadılması, Erməni separatizminin yenidən canlanması üçün fürsət tanınması deməkdir. Zaten biz bunu ATƏT-in Minsk qrupunu uzun uzadı danışıqlar zamanı görmüşük. Aydındır ki, beynəlxalq formatda Ermənlər ən azı Azərbaycan da müxtariyyət hüququ qazanacaqlar. Hələ bir az da dirəşsələr müstəqil dövlət də ola bilərlər. Rusiya prezidenti Vladimir Putin Vladivostokda keçirilən Şərq iqtisadiyyat forumundan plenar iclasında dedi: Biz Qarabağ, Çəlbəcər və Laçın rayonlarının Ermənistanın yurisdiksiyasında qalması ilə bağlı nizamlanma variantını təklif etdik. Düşünün ki, ermənilər bu təklifi belə o vaxt rədd ediblər. Məyyəttə maksimalist olan ermənilərin iddiaları indi də böyükdür. 2025-ci ildə Rusiya sülh məramlarının Azərbaycanda daha 5 il qalması və ya onların Qərbə bağlı hərbi kontingentlə əvəz olunması bu Azərbaycan üçün daha pis variantdır. Zəngəzur dəhlizinin açılmaması deməkdir. Azərbaycanda yaşayan digər etnik qruplar arasında da separatizm və marağın artması deməkdir. Azərbaycan ərazisində boz zona var, yəni Azərbaycanda Azərbaycanın nəzarətindən kənarda qalan ərazilər var. Yəni Azərbaycan Respublikasının sərhəd nəzarət və sərhəd təhlükəsiziliyi ilə əlaqədar olan müvafiq qanunları, həmçinin gömrük rejimi qaydaları həmin ərazidə keçərli deyil. Azərbaycanın ərazi bütövlüyünün yenidən şübhə altına alınması o taylı bu taylı Azərbaycanın birləşməsinə ciddi maneə deməkdir. Türk dünyasının Turan sevdasına qovuşmasının qarşısına baryer qoymaq deməkdir. Rusiya'nın mövqeyi bəllidir. Rəsmi Moskva Qara Qabaq probleminin konservləşməsindən maraqlıdır. Ruslar bunu heç gizlətmirdə. Çünki bu ona həm Ermənistana, həm də Azərbaycana təziq rıçağı verir. Üstəlik Rusiya hərbiçiləri Qarabağda qeyri-müəyyən müddətə qədər qalmaq imkanı qazanır. Bəs Avropa İttifaqı və ABŞ nədən Azərbaycana bu qədər problemlər vəd edən Laçın dəhlizinin açılmasında təkid edir? Səbəb eynidir. Rusiyaya Qarabağ Ermənliləri ona görə lazımdır ki, Ermənistan və Azərbaycana təziq mexanizmi əldə etsin. Avropa İttifaqı və ABŞ da Qarabağ Ermənlilərindən eyni məqsədlə istifadə etmə yarışsındadır. Yəni tərəflər problemin həllində yox, məsələnin uzanmasında maraqlıdır. Çünki məsələnin uzanması onlara hakim roluna çıxış etmək imkanı qazandırır. Azərbaycan heç bir halda Laçın yolunun dəhliz statusunda açılmasına imkan verməməlidir. Laçın ancaq və ancaq Azərbaycanın tam nəzarətində olan bir yol kimi açıla bilər. Ən maraqlısı odur ki, AB, Avropa İttifaqı, Rusiya, Fransa, Ermənistan Laçın yolunun məhz üçtərəfli anlaşma əsasında açılmalı olduğunu arqument kimi ortaya qoyur. 10 noyabr 2020-ci ildə əldə olunmuş üçtərəfli bəyanata əsasən Azərbaycanın əsas hissəsini Ermənistandan keçərək Naxtsivanla birləşdirən yol maniyəsiz, yəni dəhliz statusunda fəaliyyət göstərməlidir. Göstərirmi? Göstərmir. Ermənistan Zəngəzur dəhlizi ifadəsini belə eşitmək istəmir. İkinci və ən önəmli məqam bəyanata əsasən Rusiya sülh məramları Qarabağə daxil olan kimi, yəni dərhal Erməni silahlı birləşmələri ərazini tərk etməli idi edibmi etməyib. Bu iki məsələ Azərbaycan üçün həyati əhəmiyyət kəsb edir. ABŞ, Avropa İttifaqı, Rusiya, Fransa, Ermənistan bu məsələ haqqında heç nə danışmır da. Onlara üçtərəfli bəyanat yalnız Laçın'ın dəhliz statusunda fəaliyyət göstərməlidir hissəsi maraqlıdır. Sanki üçtərəfli bəyanatın Azərbaycan üçün xüsusi önəm daşıyan digər maddələri heç mövcud da deyil. Başqa önəmli məqamlar da var. Qazax rayonunu 7 kəndi Sofulu, Barxudarlı, Bağanız, Ayran, Qızılhacılı, Yuxarı Eskipara, Aşağı Eskipara və Xeyrəmli kəndləri hələ də Ermənistanın işğalı altındadır. Eləcə də Naxtəvanın Kərki kəndi düşmənin əlindədir. Üçtərəfli bəyanatın ilk variantında bu məsələ də qeyd olunmuşdu. Sonra Nikol Paşinyan iqtidardan qolunma ehtimalını azaltmaq üçün Azərbaycanın razılığı ilə bəyanatdan bu hissə çıxarıldı. Təbii ki, Paşinyanın yalvarıxlarından sonra 44 günlü üç müharibədən xeyli vaxt keçib. Ermənistan hələ də adı çəkilən kəndləri qaytarmayıb. Xatırladım ki, Ermənistanı Gürcüstana birləşdirən qədim adı Dəryal olan hərbi Gürcüstan yolu Lars qazaq rayonunun işğal altında olan kəndlərindən keçir. Yəni Azərbaycan bu kəndləri geri almaqla strateji xarakterli Ermənistan-Gürcüstan yolunu da nəzarət altına götürmüş olur. İşğalla bağlı daha bir önəmli məqam var. Nəsə son vaxtlar bu məsələ gündəmdən çıxıb Yadınızdadırsa, Azərbaycan tərəfi Ermənistandan 50 milyard dollarlıq təzminat istəyirdi. Düşünürəm ki, Azərbaycan yenidən bu məsələni gündəmə gətirməlidir. Ermənistan işğalı altında olan Azərbaycan ərazilərində etnik təmizləmə siyasəti həyata keçirib, şəhər və kəndlərin bütün infrastrukturları ilə birlikdə xaraba qoyub. Əbəs Seyr Ağdama Qafqazın xirasısı adlandırmırdılar. 126 min insanın yaşadığı Qarabağın ən böyük rayonu erməni faşizmi yer üzündən silmişdi. Şükürçi Ağdam digər işğaldan azad olunmuş ərazilər kimi indi yenidən tikilir. Azərbaycan Ermənistandan 8 kəndi geri tələb etməlidir. Beynəlxalq səviyyədə təzminat davası açılmalıdır. Qarabağdakı erməni terrorçularına tərkislah olunmaq üçün konkret vaxt verilməlidir. Müddət başa çatdıqdan sonra isə Qarabağ ermənilərinin terrorçu hərbi birləşmələrinə, onların hərbi obyektlərinə dəqiq zərbələr endirmək lazımdır. Qarabağda heç bir halda əli silahlı erməni qalmamaldır. Terrorçuları zərərsizləşdirmək Azərbaycanın leqitim hüququdur. Azərbaycanın geri çəkilməyə yeri yoxdur. Bunu dost da bilməlidir, düşmən də. Azərbaycan inadla öz hədəfinə doğru addımlamalıdır. Hər hansı bir tərəddüd düşmənə şans tanımaq deməkdir. 44 günlük mübaribədən möhtəşəm zəfərlə çıxan Azərbaycan diplomatiya müstəvisində də zəfər yürüşünü davam etdirməlidir. Elbəyi Həsənli Zürikh Musavat.com saytından